Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Rac Kapur dünya kinosunun ən məşhur simalarından biri, Hind kinosunun tatsız kral dünyaca məşhur Bollywood'un yaradıcılarından biri olub. Özünə məxsus cazibəsi ilə məşhur olan aktyor, rejissor, senarist təkcə vətəndə deyil, onun hüdudlarından da kənarda sevilib. Aktyorun yaxın dostlarından biri isə əfsanəvi Azərbaycan mühəndisi Rəşid Behbudov olub. Rac Kapurun adı Rac deyil, aktyor 1924-cü ildə Pakistanın Pişəvar şəhərində andın olub. Onun əsl adı Ranbir olub, hazırda nəvəsi onun adını daşıyır. Əslində Rac hər üç qardaşın Ranbir, Şaşi və Şamminin ikinci adı olub. O, Pitirviraj və Ramsarini Kapurun 6 uşağının onlardan ikisi uşaqlıqda ölüb ən böyüyü olub. Rac Kapur və Rəşid Behbudov dost olublar. Bu iki əfsanəvi şəxsiyyət eyni gündə dekabrın 14-də dünyaya gəlib və dünya şöhrətinin zirvəsində bir-biri ilə görüşüb. Avara filminin cazibəsini yaşayan Rəşid Behbudov Hindistana qastrol səfəri zamanı fürsətdən istifadə edərək Rac Kapurla görüşüb. Onların dostluğu həmin vaxtdan 1988-ci ildə Rac Kapurun ölümünə qədər uzun illər davam edib. Rac Kapur dəfələrlə Bakıda olub. Azərbaycanın xalq artisti Barat Şəkinskaya xatirələrində Rac Kapurun 53-cü və ya 54-cü ildə Bakıya Rəşid Behbudovun yanına gəlməsindən danışıb. Onun sözlərinə görə Kapur Azərbaycan qadınlarına heyran olub və bizim rejissorların onları filmə çəkməyi bilmədiklərini deyib. Rəşid Behbudov Kapuru aldadı. Barat Şəkinskaya həmçinin Racın Bakıda qaldığı müddətdə Rəşid Behbudovun villasını görmək istədiyini deyib. Racın Hindistanda çox otaqlı dəbdəbəli mənzilində qalan Behbudov isə özünü sadə iki otaqlı mənzilini göstərmək istəməyib. Rəşid ona evində və villasının təmir olunduğunu deyib. Rac ikinci dəfə Bakıya gələndə təmir hələ davam edib. Üçüncü səfərdə isə Rəşidə nəhayət Aznefdəki professor evində 7 otaqlı mənzil verilib. Rəşid dostunu ora dəvət edir. Kapur bir neçə gün onun qonağı olur. Onlara bu müddətdə səhər yeməyi, nahar və şam yeməyi yaxınlıqdakı inturistdən gətirilib. Digər məlumata görə qonağı təcrübələndirmək üçün Azərbaycan Tarixi Muzeyinin otaqları bir neçə saatlıq Rəşid Behbudovun mənzilinə çevrilib. Amma bunu görən Rac Kapur deyib, dostum, mən elə bilirdim ki, sənin kimi məşhur adam sarayda yaşayır, amma bizim ən primitiv aktorlarımızın belə evi var.